bu bayram ərəfəsində narahat edən məsələlərdən biri odur ki Qara Qaba uğrunda mübarizədə, torpaqlarımızın azadlığı uğrunda mübarizədə fədakarlıq etmiş insanlar bu gün də şərlənir və bu gün də həbsdə saxlananı var. Onlardan biri Salih Rüstəmli idi. Salih Rüstəmli Azərbaycanın 1-ci Qara Qab savaşında Müsbətə yazılacaq 10 hərbi əməliyyatlardan birinə başçılıq edib. Yəni başkənd əməliyyatı ki, həyata keçirilib, Ermənistanın ərazisində olan bir anklav idi. Azərbaycan tərəfi Salih bəyin Gədəbəyin icra başçısı olaran və eyni zamanda o ərazinin komendat idi. Aparılan əməliyyat zamanı azad olunub, Azərbaycanın təbiiçliyinə keçirilib. Bu adamı Azərbaycan hökuməti 2019-cu ildən günahsız yerə həbsdə saxlayır. Dırnaqarası günahına olmuşdu Saleh bəyim. Bax, bizim bu bəylərimiz kimi zindan həyatı yaşayan cəpəçlərə müəyyən qədər vəsait 4000 idi, 5000 idi, üçü il ərzində pul göndərmişdi Əlkərim növbəti ilə və onu şişirdərək o adamı həbsə atıblar. 2 ildi. 2 idi, artıq 3-cü ilə adildirdəm və bütün dünya çağırır. Bütün vicdanlı insanlar Azərbaycan hökumətinə çağırış edir ki, bu inadkarlığı, bu mənasız qisasçılığını sona qoy. Əl-kərimliyi ilə düşmənçilik edirsənsə, bu düşmənçiliyin də bir ədəbi var, qaydası var. Sən bu insanı, bu insanları necə bu şəkildə rahatlıqla tutub həyatları ilə oynaya bilərsən? Bir gün taley sənin də qarşına bu ağibəti çıxardacaq. Bir gün sənin də həyatın qara qəpiyik kimi kiminsə əlində alət ola biləcək və oynanılacaq, onda sənin ahın, fəğanın heç kim tərəfindən eşidilməyəcək. İndi mən bu verilişimdə İlham Əliyevə didaktik məsləhətlər vermək istəmirəm. O klassik deyimin tərəfdariyam, can onun cəhənnəm tanrısı. İlham Əliyev, mən tam şuurlu olaraq dərk edirəm ki, sürətlə cəhənnəmə, uçurma tərəf gedir və ona mane olmaq niyyətində deyiləm. Belə bir məqamda ona ağıl vermək ağlssızlıq olar. Goy getsin. Yaxşı ünvanə gedir, özünü də yandıracaq, ətrafını da yandıracaq. Mən bu gün hörmətli tamaşaçılara Salih Rüstəmli ilə bağlı çarx edib verilişi bitirmək istəyirəm. Dəyərli tamaşaçılar, Salih Rüstəmli bu gün elan edib ki, növbəti F tamaşasından da onun kənarda saxlanılmasına ciddi etirazını ortaya qoyur və buna görə azlıq aksiyasına başlayır. Müddətsiz azlıq aksiyasına başlayır, günahsız yerə həbsdə saxlanmasına görə. Bir qədər əvvəl mən onun oğlunun statusunu oxudum və çox təsirləndim, istəyirəm sizin üçün də oxuyum. Oğulu Sezgin Rüstəmov atası ilə dünən olan telefon danışığından qısa status yazır. Yazır: Atasına müraciət edib. "Produkt falan lazım deyil, Salih bəy." cavabı. "Yox, Bu gündən azlığa başlayıram. Oğulu deyir: Başlamasan yaxşı olar. Atasına cavab: Mən qərar vermişəm. Bu müzakirə olunmayacaq. Oğulu ona deyir ki: Bu qədər adam aclıq elan etdi. Xeyir olmadı. Çətin xeyir verə. Yəni atasın bu addımlan daşındırmaq istəyir. Salih bəy deyir: Lap yaxşı. Qoy insanlar görsün ki, hiç nəyin xeyri yoxdur. Hətta insanların aclıq edib ölməyi də bir şeyə təsir etmir. Yəni ata və sezginin atası, bizim dostumuz, əqidədaşımız Salih Rüstəmli bu qədər qərarlıdır və o bizi çox həyecan siqnalı verməyə vadar etməlidir ki, insan ölümə gedir şuurlu şəkildə, həm də o fikirlə ölümə gedir ki, bu qısa qeyddə cəmiyyətin laqeydliyinə də bir etiraz var ki adam bizlərin, Azərbaycanlıların siyasi məhbus mövsusuna laqeydliyinə də bir üsyan eləyir. Deyir mən bu acızlıqla öləcəm və qoy cəmiyyət bilsin ki bax insanlar acızlıq edib ölür də, amma sən öz kefində qal, TikTok-a bax. Burdan bir dənə status yaz, oradan da gedib elə öz işinlə məşğul ol. Saleh Rüstəmli niyə görə həbsdədir? Saleh Rüstəmli Rusiyada yaşayıırdı. Orta Azərbaycanlı səviyyəsində bir həyatını da qurmuşdu. Yəni bir şikayət yox idi. Evi, eşi, işi, gücü, ailəsi yanında. Amma o yanırdı ki, uzaqda oturub, soyuq Moskvada oturub yanırdı ki, niyə görə mənim ölkəmdə siyasi məhbus olmalıdı? Siyasi məhbuslar əzab çəkməli, ailələri öz qazancından müəyyən qədər ayırıb göndərirdi. Ona görə İlham Əliyev onu şərləyi məhv etdi. Azərbaycan hökuməti Biz də indi Salih Rüstəmliyə qarşı laiqid qalacağıqsa deyəcəyik ki, bu cəhpətçidir, bu müxalifətçidir. Biz aidiyyətidir yoxdur. Gədəbəylidir. Mən də Sabrabayat deyəm. Nə iş məqalıb gədəbəyli bir insanın orada ölməsi, acıq yeməsi, onda vay bizim halımıza. Onda sabah nə Salih Rüstəmlər olmayacaq ki, bu mübarizə aparan adamları dəstəkləyirsən. Mübarizə aparan adamlar da elə gedəcək hərəsüz məhşəd qayğı problemi ilə məşğul olacaq və belə də bu əjdaha, bu suyun başını kəsən əjdaha, əlli elli əjdaha daha amansız olub bizim ölkəmizi xaraba günə qovacaq. Əlbəttə ki, mən Fuad bəyin və digər dostların rəyini bölüşürəm, bu rejim əbədi ola bilməz, hörmətli dostlar. Əbədi ya rejim heç kimə, İskəndərə belə, Dünya fati İskəndərə belə qismət olmayıb. İlham Əliyevdən qat-qat savadlı, qudretli, güclü, hökmranlara, ağıllı hökmədarlara layiq olmayıb. Bu hökmət də, bu hakimiyyət də bədəd olmayacaq, amma bizim hər gecikdiyimiz gün bu rejimin iş başında qaldığı hər bir gün bizə baha baş oturur. Deməli bizim bu rejimlə sonrakı işimiz, əzabımız, əziyyətimiz artır. Bir var İlham Əliyev hökumiyyətdən gedəndə, tutaq ki, nə bilin, bəlkə də familiyasından biri gizli onu zəhərliyi ilə öldürəcək, bəlkə də öz özündən öləcək, nə bilin, bəlkə də başına daş düşüb öləcək və ya hələ öz əzəli ilə verəcək. Ondan sonra biz xarabalığın üzərində ölkə quraq. Bir də var, indi bu bərbad vəziyyətə düşmədən ölkəmizi təzədən başlayaq, ictimai, siyasi vəziyyətin tərəzləşdirək. Yəni rejim təbi biz mübarizə aparmasa da yıxılacaq tamam məmnul. Sabahlar bir müqarifətçi olmasa belə öz təbiəti axarı ilə tarixin gedişi nəticəsində puç olub qarışacaq tarix. Amma ondan sonra təzədən yeni cəmiyyət yaratmaq, dövlət inşa etmək bizim üçün çox çətin olacaq. Ona görə mən ənənəvi çağırışımı yenidirəm. Siyasətləşin dəyərli dostlar, hörmətli maşalar. Siyasi partiyalara qoşulun. Ona cəsarətiniz, gücünüz, inamınız o qədər yetmirsə, mübarizə aparan adamların yanındadırın. Onlara həyan olun, onlara dəstək olun, onlara sə onların səsinə səs qatın. Xüsusən Salih Rüstəmli kimi zindan həyatı yaşayan qardaşlarımıza ikiqat diqqət göstərək ki, onlar tənha olmadıqlarını hiss etsinlər. Sağ olun, sağlamlıqla qalın, dəyərli dostlar, hörmət tamaşaçılar, sizə də minnətdaram ki, bizə vaxt ayırdınız. Pudim porque...